Bismillah, elhamdülillah, və salatu və səlamu alə rəsulillah. Əziz və mühtərəm müsəlmanlar, əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh. Uca Allah özünün mübarək kitabı olan Quran-ı Kərimdə və həmçinin Peyğəmbərlərin sonuncusu olan Muhammed sallallahu aleyhi və səlləm öz sünnəsində bizlərə ibadətlər əmr edir. Və bu ibadətlərin, ərkənlərin, şartların və qaydaların bizə öyrədir. Və sözsüz ki, hər hansı bir müsəlman ibadət etdikdə, onu əsas maraqlandıran şey onun ibadətinin doğru və qəbul olmasıdır. Çünki nəyə görə deyirik birinci doğru? Çünki əgər ibadət doğru olmasa, o ibadət qəbul ola bilməz. Və ibadətin doğru olmağına da iki şərt var ki, ibadət doğru sayılsın, yəni səhih sayılsın. Birincisi, niyyət xalis Allah üçün olmaq. İkincisi isə, Rasulullah sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq olmaq. Bugünkü danışacağımız mövzu, baxmayaraq çox qısa olacaq, ancaq önəmli və dəqiq bu məsələyə yanaşmaq istəyirik. O da ikinci şərtdir, hansı ki, Rasulullah sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq olmaq. Nə üçün bu ikincini seçmişik, birincini yox? Çünki birincisində çox insanlar xata etmirlər. Çünki o insanlar ki, artıq Rəbbini tanıyıblar, təvhidi dərk eləyiblər, o insanlar birincisində xata eləmirlər. İbadətlərində görsən ki, hamı Allahı qəsd eləyir. Allah üçün eləyir. Və yaxud da çalışır ki, niyyətin saflaşdırsın, daima Allah üçün eləsin. Hər hansı bir ona şübhələr, nöqsanlar gələndə bu yöndən nə eləyir? Çalışır ki, bunu düzəltsin. Amma o ki, qaldı ki, Rasulullah sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq olmaq məsələsində burada görsən ki, çox insanlar öz atifiyyət və hisslərinə uyaraq niyyətlərinin xalis olduğuna allanaraq bununla kifayətlənirlər. Və bu, ən çox baş verən hadisələrdəndir ki, müsəlmanların imanlarının olmasının və elmlərinin olmamasından dolayı bu kimi şeylər ortaya çıxır. Bu günləri, demək, bu barədə ayələr, hədislər kifayət qədərdir və kifayət qədər də qardaşlar bu barədə danışıblar. Həmçinin kifayət qədər də bu barədə kitablar və məqalələr vardır. Mən isə bu günləri sizə sələfdən 3 hədis gətirəcəm ki, sələfin bu barədə olan mövqeyi nədir? Və həmin bu 3 əsər 3 müxtəlif ibadət növlərində varid olmuşdur. Birincisi cihad barədə, ikincisi namaz barədə, üçüncüsü isə həc barədə. Üçü də ən əzəmətli ibadətlərdəndir. Ancaq o şərtlərin biri olmasa ibadət qəbul deyil. Və indi bu əsərlər əsnasında açıq-aşkar bunun şahidi olacaq. Birinci cihad barədədir. An Əbi Ubeydətə ibn Hüzeyfə qal, Kənə Hüzeyfə dübnil Yəmən və Abdullah ibn Məs'ud və Əbu Məs'ud əl-Ənsariyyü və Əbu Musa əl-Əşəriyyü fil məsgid fəcəə rəculun. Demək, Əbu Ubeydə İbn Hüzeyfə, Allah ondan razı olsun, belə bir rivayət edir. Buyurur ki, məsciddə Hüzeyfə ibn Yəmən, səhabə, Abdullah ibn Məsud, bu da səhabədir qardaş, Əbu Məsud əl-Ənsariyyü, bu da səhabədir və Əbu Musa əl-Əşəri, 4 səhabənin adı çəkir. Və sahabələrin adını təkrarlayıram ki, daha da bu məsələ qəlblərinizə otursun. Birincisi Hüzeyfə ibn Əl-Yəmən, böyük sahabələrdəndir. Sonra gəldi Abdullah ibn Məsud, bu da bilirsiniz kimdir Abdullah ibn Məsud. Sonra gəldi Əbu Məsud Əl-Ənsariyyü, bu da çox böyük fəqih sahabələrdəndir. Və sonra gəldi Əbu Musa Əl-Əşəri, bu da alim sahabələrdəndir. 4 sahabə qardaşlar, diqqətli olun. Və deyir ki, sonra deyir, onların yanına bir kişi gəldi. Fəqal, ya Abdallah ibn Qays, fəsəmməhu bismihi.
Dedi ki, ey Qeysin oğlu Abdullah. Və onu öz adı ilə çağırdı. Bu da kimdir? Əbu Məsud Əl-Ənsari. Əbu Məsud Əl-Ənsari. Onu öz adı ilə çağırıb müraciət etdi. Burada ola, onun öz adı ilə çağırmaq ola bilər ki, onun künyasını bilmirdi və yaxud da belə müraciət etdi. Allah bilir. Sonra sual verir. Və yaxud da ola bilsin ki, onun adı ilə müraciət eləməkdə, ola bilsin ki, demək istəyir ki, mən sualı yalnız və yalnız sənə verirəm, başqası cavab verməsin. Bu da ola bilər. Fəqal, Ərəəytə in ənə əxəztu seyfi, fəcəhəttu bihi uridu vəcəhəllahi, fəqutiltu və ənə alə zəlikə eynə ənə. Deyir ki, mənə xəbər ver görüm. Əgər mən qılıncımı götürüb, Allahın üzün qəst edərək döyüşərəmsə və mən bu əməlim üzrə də ölərəmsə, mənim aqibətim hardadır? Suala fikir verin, Allah üçündür. Deyir ki, mənə xəbər ver görüm. Mən qılıncımı götürərək, Allahın üzün qəst edərək döyüşərəmsə, yəni cihada gedib vuruşarəmsə və deyir, mən bu əməlim üzrə də ölərəmsə, mənim aqibətim hardadır, mən harda olacam? Qalə fil cənnə. Dedi ki, sən cənnətdəsən. Bu cavab, qardaşlar, Huzeyf ibn Əl-Yəməni qani etmədi. Huzeyf ibn Əl-Yəmən bu cavabdan qani olmadı. Əbu Məsudun bu cavabından qani olmadı və belə dedi. Qalə Huzeyfətu, ində zəlikə istəfhəmə rəculu və əfhimuhu, fəliyədxulənnən nərə kəzə və kəzə yəsnəu mə qalə həzə. Huzeyf ibn Əl-Yəmən radiyallahu anhu belə dedi. Dedi, kişi səndən sual verir, soruşur və onu yaxşı başa sal. Neçə-neçə insanlar var ki, onun dediyin deyirlər, ancaq yerləri cəhənnəmdədir. Dedi ki, kişi səndən soruşur, yəni sual verəni qəsd eləyir və onu doğru başa sal. Neçə-neçə insanlar var ki, onun dediyin deyirlər, ancaq cəhənnəmdədirlər. Fəqalə Huzeyfə, İn əxəstə seyfəkə, fəcəhəttə bihi, fəəsabtə l-haqqə, fəqutiltə və əntə alə zəlikə fəəntə fil cənnə. Demək gör, indi sonra Huzeyfə necə cavab verir? Deyir ki, əgər sən qılıncını götürərsənsə və vuruşarsansə və haqqa icabət eləyərs, isabət edərsənsə, yəni haqqa isabət nədir burada? Yəni sünnəyə müvafiq olarsansə və bu əməlin üzrə də ölərsənsə, sən cənnətdəsən. Demək, neynədi? Sual verənin qoşduğu şərtə bir şərt əlavə elədi. Sual verən demiş ki, Allah üçün vuruşuram. O da ikinci şərt əlavə elədi ki, və deyir, bununla da deyir, sünnəyə müvafiq olarsansə, sən cənnətdəsən. Sonra sözünə belə davam edir. Və mən axta əl-haqq fə qutilə və huvə alə zəlik fələm yuvaffiquhu allahu və ləm yusəddiduhu dəxalən nar. Dedi ki, kim ki deyir haqqa müvafiq olmazsa və beləcə də ölərsə və deyir Allah da onu deyir müvaffaq eləməzsə deyir və deyir onu qorumazsa və deyir o kəs yeri cəhənnəmdir. Yəni demək istəyir ki, ola bilsin Allah bağışlasın. Ancaq bu əməlinə görə onu cəhənnəm gözləyir. Yəni cəhənnəmi haqq edir. Qaləl qavm, sadaqt və deyir orada olan insanlar dedilər ki, doğru dedin. Demək, bu əsəri, qardaşlar, İbn-i Əbi Şeybə özünün Musannaf adlı əsərinin 5-ci cildinin 342-ci rəqəmlə 5-ci cildinin 342-ci səhifəsində rəvayət etmişdir. Və hədisin nömrəsi 19865-dir. Həmçinin bu hədisi Abdurrazzaq da özünün Musannaf adlı əsərində 5-ci cild 267-ci səhifədə 9565-ci rəqəmlə zikr etmişdir. İndi keçirik 2-ci əhzərə. Bu da namaz barədədir. An Səid ibnil Musayyib Ənəhu rəə rəculən yusalli bə'də tulu'ul fəcri əksərə min rəkaətəyn. Səid ibn-i Musayyib rəvayət edir ki,
O bir kişini görür ki, fəcr doğandan sonra, yəni fəcr namazının vaxtı girəndən sonra, yəni dan yeri söküləndən sonra, görür ki, bir kişi iki rəkətdən artıq namaz qılır. Yəni, bilirsiniz, sünnət iki rəkətdir sadəcə, sübdən qabaq, yəni iqamədən qabaq, sübün azanı ilə iqamə arasında yalnız namaz iki rəkətdir, sübün sünnəti. Yüksiru fihə ruku və deyir ki, rukusun uzadır. Və sucud və deyir, eləcə səcdəsini də uzadır, yəni gözəl şəkildə namaz qılır. Fənəhəhu və deyir ki, deyir, onu bundan nəhy etdi, qadağan etdi. Fəqalə yə Əbə Muhammed, yu'azzibuni Allahu aləssalə. Deyir ki, ey Əbu Muhammed, o da Əbu Məsudun künyasıdır. İkinci künyası yəni. Deyir ki, ey Əbu Muhammed, yəni Allah məni namaz qıldığımdan mı dolayı əzab verəcək? Qal, lə, və ləkin, yu'azzibuka alə xiləfis sünnə. Deyir ki, xeyr, sənin sünnəyə müxalif olduğuna görə əzab verəcək. Görsən, ola bilsin, bəziləri deyir ki, nə oldu, filan kəs namaz qılır, namazına görə Allah ona cəza verəcək, namazını artıq qılır və yaxud əlavələr eləyir namaza. Ona deyir ki, xeyr, namazına görə Allah ona cəza verməyəcək, Allah onun müxalif olduğuna görə cəza verəcək. Həmçin, bu gün də qarşıq, filan kəs niyyəti ixlasdandır, sən niyə görə ona belə deyirsən, elə deyirsən? Qarşıq, niyyət şərt deyil təkcə, tək niyyət şərt deyil. İkinci şərt də mütləq olmalıdır, o da sünnətdir, sünnətə müvafiq olmaq. Demək, bu əsər də İmam Beyhəqi özünün Sünən adlı əsərində 4621-ci rəqəmlə rivayət etmişdir. Və eləcə də Abdurrazzaq özünün Musannaf adlı əsərində 4755-ci rəqəmlə rivayət etmişdir. Demək, İndi keçirik üçüncü əsərə. Üçüncü əsər də həc barədədir. Qalə rəculun lil-imami Məlik, yə Əbə Abdilləh, min əynə əhrim? Bir nəfər İmam Məlikə deyir ki, ey Abdullahın atası, mən hardan ehrama girim? Yəni, bilirsiniz, həcə gedən insan müəyyən yer var ki, oradan ehrama girməlidir. Qal, min zil Hüleyfə, min həytü əhramə Rasulullah sallallahu aleyhi və səlləm. Deyir ki, Zül Hüleyfədən ehrama girəcəksin. Hansı ki, Rasulullah sallallahu aleyhi və səlləm də oradan girmişdir. Fəqal, inni uridu ən əhrumə minəl məscid min indəl qabr. Deyir ki, mən istəyirəm ki, məsciddən ehrama girəm, qəbirsanlığın yanından, qəbirin yanından. Qal, lə təfəl. Fəinni əxşə əleykə əl-fitnə. Deyir, ona dedi ki, belə etmə, mən sənin başına gələn fitnədən qorxuram, ki, başına fitnə gələr, yəni müsibət gələr. Fəqal, və əyyü fitnətin fi həzihi, innəmə hiyə əmyəlun əziduhə. Demək, bu sözündən təəccüblənir. İmam Malikin bu sözündən təəccüblənir ki, sən hansı fitnədən danışırsan? Mən hansı ki, bir neçə metrdən danışıram. Yəni, bir neçə metr mən ehrama girən yerini dəyişməklə mənim başıma fitnə mi gələcək? Yəni, sözü belə çıxır sözündən. Qal, və əyyü fitnətin əzəmu min əntərə ənəkə səbəqdə ilə fadilətin qassara ənhə Rasulullah sallallahu aleyhi və səlləm. Demək, İmam Malik öz növbəsində belədir. Deyir ki, bu fitnədən daha böyük nə ola bilər ki, sən fəzilətdən danışırsan, fəzilətdən bəhs edirsən, sanki Rasulullah sallallahu aleyhi və səlləm o fəziləti təqsirkardır, o fəziləti öyrətməmişdir və yaxud bilməmişdir. Və sonra ona uca Allahın bu ayələrini oxuyur. Qalə Təalə فَلْيَحْذَرِ الَّذ۪ينَ يُخَالِفُونَ عَنْ اَمْرِهِ اَنْ تُصِيبَهُمْ فِتْنَةٌ اَوْ يُصِيبَهُمْ عَذَابٌ اَلِيمٌ Deyir ki, o kəslər ki, Rasulullahın əmrinə müxalif olurlar, başlarına gələn fitnədən və yaxud da o şiddətli əzabdan həzər etsinlər. O insanlar ki, Rasulullah sallallahu aleyhi və səlləmin əmrinə müxalif olurlar, başlarına gələn fitnədən və yaxud da şiddətli bir əzabdan həzər etsinlər. Bu əsərdə, qardaşlar, xatib
özünün Əl-Fəqih və Mütəfəqqih adlı əsərinin birinci cildinin 148-ci səhifəsində rivayət etmişdir. Və eləcə də Əbu Nuaym özünün Hilyə adlı əsərinin 6-cı cildinin 326-cı səhifəsində rivayət etmişdir və eləcə də İmam Beyhaqi özünün Mədxəl adlı kitabının 236-cı səhifəsində rivayət etmişdir və eləcə də İbn-i Bat da özünün İbəna adlı əsərində 98-ci səhifədə bu əsəri rivayət etmişdir. Allah Subhanahu Taala'dan istəyirik ki, bizləri bütün sözlərimizdə, əməllərimizdə və niyyətlərimizdə İxlaslı və Rasulullah sallallahu aleyhi və səlləmin sünnəsinə uyğun əməl edən kəslərdən etsin. Və subhanəkə Allahumma və bihəmdik və əşhədu ən la ilahə illə ənt və əstəğfirukə və ətubu iləyh və sallilləhumma alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi və cümə'in və əxiru da'vana ən ilhamdülilləhi rabbil aləmin. İxlasla.com saytı tərəfindən təqdim olundu.